İlk növbədə ona görə ki, rəsmən sübut olunur ki, Azərbaycan hakimiyyəti xalqı aldadır. Yəni, dünya təcrübəsinə biz baxsaq, o zaman görərik ki, normal hüquqi dövlət, seçki olan sistemlərdə hökumətlərin, siyasi liderlərin ən bağışlanılmaz qəbahəti xalqa yalan demək sayılır. Yəni, bu elə oğurluqla, saxtakarlıqla bir qrafada gedən bir işdir ki, siyasi liderlər və hökumət dövlət rəhbərləri öz xalqlarını bilə-bilə qəsdən yalan deyərək aldatsınlar. İndi Azərbaycan hakimiyyəti bunu etiraf edir ki, bir neçə il ərzində Azərbaycan xalqını aldadıb. Yalandan deyiblər ki, güya pandemiya görə quru sərhədləri açılmır, amma əslində məqsədləri güya təhlükəsizlik olub. Amma mən iddia edirəm ki, heç indi də düz demirlər. Çünki təhlükəsizlik səbəbindən sərhədləri bağlamağın heç bir məntiqi yoxdur. Heç bir məntiqi yoxdur. Əziz həmvətənlər, ötən il, 2023-cü ildə Azərbaycana yenə də bir 2 milyon adam gəlib. Yəni, turist kimi hesab olunur. Yəni, quru sərhədləri bağlı ola-ola da 2 milyon adam gəlib. Yəni, baxın, milyonlarla insan bu hava xətlərindən istifadə edib Azərbaycana gələ bilirlər. İndi mən sizdən soruşuram, hansısa məkirli məqsədi olan bir adam, bir struktur təyyarəyə bilet almağa pul tapmırmı? Bax, bir anlıq düşünək ki, təhlükəsizlik səbəbi nə deməkdir? Təhlükəsizlik səbəbi hansısa Azərbaycana dost olmayan ölkələrin, məsələn, xüsusi xidmət orqanları. Onlar öz agentlərini Azərbaycana göndərməyə təyyarə bilet almağa pulları yoxdur. Nə qədər gülüncdür bu? Yaxud hansısa bir qrup insanlar, təbəqə insanlar, ki, hansı ki, Azərbaycana müxtəlif səbəblərdən cüya nifrət edirlər. Belə bir şey yoxdur, uydurublar. Amma təsəvvür edək ki, cüya var. Nə demək, onlar quru sərhədləri bağlı olduğuna görə Azərbaycana daha gələ bilməyəcəklər. O 2 milyonun arasına həmin o 200 nəfər düşmən element bilet alıb təyyarə ilə gəlib girə bilməz. Tamamilə məntiqsizdir ki, cüya quru sərhədlərinin bağlı olması ilə təhlükəsizlik arasında bir əlaqə var. Azərbaycan hakimiyyəti necə izah edə bilər ki, baxın, ən azı 3 terror təşkilatının aktiv ölkəsində fəaliyyət göstərdiyi qardaş Türkiyə, baxın, PKK ilə savaş halındadır. Demək, bu ölkənin daxilində hər halda müəyyən bir qurumu terrorçu təşkilat elan ediblər, bu Fətullahçı təşkilatı da terrorçu elan ediblər, onlarla da savaş halındadırlar, IŞİD-la savaş halındadırlar, hətta YPG ilə də savaş halındadırlar. Üstəlik ölkənin içində də 10 milyona yaxın miqrant var. Müxtəlif ölkələrdən gələn miqrant var. Türkiyə quru sərhədlərini bağlayıb mı? Bəs bu qədər insanlar və bu qədər terror təşkilatlarının şəraitində necə o təhlükəsizliyini təmin edir? Azərbaycan hakimiyyəti gərək etiraf eləsin ki, biz dövlət qurmamışıq. Biz sadəcə ölkəyə bir obyekt kimi baxmışıq. Necə sən ola bilər ki, öz sərhədlərinə nəzarət eləyə bilməyəsən və təhlükəsizliyi yalnız quru sərhədlərini bağlamaqla sən təmin edəsən. Yaxud Rusiyaya baxaq. Rusiya savaş içindədir, rəsmən. Və elə bir savaş içindədir ki, Ukrayna kəşfiyyatının rəhbəri açıq deyir ki, Rusiyada minlərlə bizim də ikinci hədəflərimiz var. Bütün vasitələrdən istifadə edəcəyik, biz savaş alındıyıq o hədəfləri bura. Amma Rusiya sərhədlərini bağlamayıb. Rusiya ölkəsinə 18 milyon miqrant buraxıb. 18 milyon İran. Dörd bir tərəfi ilə savaş halındadır. Bir gün Pakistanla raket mübadiləsi edirlər, bir gün İraqla raket mübadiləsi edirlər və s. və ilaxır. Əfqanistanla nə vəziyyətdədirlər? Hələ güya yaxşı bizi iləndilər, bilirsiniz nə vəziyyətdədir münasibətlər. Nəyə görə bağlamır İran öz quru sərhədlərini? Yəni, dünyanın heç bir yerində təhlükəsizliyi təmin eləməkdən ötürü sərhədləri bağlamaq söhbəti yoxdur. Bu, etiraf eləsən ki, həqiqətən təhlükəsizliyi ilə bağlıdır. Onda sən gərək onu da etiraf edəsən ki, normal, funksional dövlət qura bilməmsən. Elementar təhlükəsizlik tədbirləri görülə bilmir. Yoxsa axı, məntiq yoxdur, əziz həmvətənlər, bir daha izah edirəm. Quru sərhədlərinin açıq olması o deyil, qapılar belə taybatay açılır, kimin kefi istəyirsə gəlib girir Azərbaycana. Sən quru sərhədini keçəndə də pasport nəzarətindən keçməlisən, həmin o X-ray-dən keçməlisən, orada yenə səni yoxlamalıdırlar. Yəni, təyyarəyə gedəndə, aeroportda necə yoxlanılırsansa, o qaydada səni yoxlasınlar, sənədlərinə də baxsınlar.
Deməli, maşının yük yerinə də baxsınlar. Xüsusi avadanlıqlar da səni yoxlasın. Quru sərhədləri açmaq o demək deyil ki, sən deməli istənilən adamı ölkənə buraxacaqsan. Görürsünüzmü, məntiq yoxdur. Məntiq yoxdur, əziz həmvətənlər. Bu deyil məsələ, heç bu da deyil. Yaxud başqa bir məsələ. Güya indi kimsə burada düşünə bilər ki, çünki biz bilirik də, Azərbaycan hakimiyyətinin, hökumətinin özündən çox daha yaxşı, çox bilmiş olan müdafiəçilər olur bir qayda olaraq, o intellektual malakeşlər. İndi biri qalışıb deyəcək, çıxıb deyəcək ki, yox, təkcə burada hansısa terrorçudan söhbət getmir. Elə azərbaycanlılar özü kütləvi şəkildə gələr, məsələn, Rusiyadan Azərbaycana. Belə bir düşüncə var idi. Amma o vaxta qədər ki, statistika çıxdı ortalığa ki, sən demə, Rusiyada müharibə gedən 2022 və 2023-cü illərdə belə hər il Azərbaycandan Rusiyaya 100 mindən artıq adam gedib, əlavə olaraq. Təsəvvür edirsiniz, bu ötən illərdə gedən o milyonların üstünə, bax bu saat o qaynar savaş gedən Rusiyaya 100 mindən artıq hər il Azərbaycanlı üst tutur. Çünki İlham Əliyev ölkədə elə bir vəziyyət yaradıb ki, burada yaşayıb ailə saxlamaq imkanı milyonlarla insan üçün yoxdur. Onlar gedirlər həmin o Sibir çöllərində, nə bilim Tayqada, o Şaxtada, o savaş halında, o hüquqsuz vəziyyətdə bazarlarda çörək pulu qazanmaqdan ötürü Rusiyaya üz tuturlar. Niyə Rusiyaya? Çünki viza məsələ problemi yoxdur. Viza problemi həll olunsa elə Almaniya üz tutarlar. Avropa ölkələrinə üz tutarlar. Deməli ki, görün, azərbaycanlılar, yəni xahiş deləsən, onlar Azərbaycana qayıtmırlar. Əksinə Azərbaycandan gedirlər. Bəs başqa kim ola bilər bura gələn? Hə, nəzəri cəhətdən yenə deyirəm, o hökumətin pulsuz vəkilləri çıxıb ortalığa deyirlər ki, birdən İran hansısa bir savaşa cəlb oluna bilər. O zaman, deməli, bizim cənubi azərbaycanlı soydaşlarımız axın edə bilərlər qaçqın kimi Azərbaycana. Yaxşı, birincisi, İran nə özü, nə də ABŞ istəmir ki, o hansısa böyük bir savaşa cəlb olunsun. Və son hadisələr də göstərdi ki, o arada ətraflı danışmaq istəmirəm. Ötüşdü bu məsələ. Yəqin ki, ən azı yaxın perspektivdə, uzaqda bilmək olmaz nə olacaq, yaxın perspektivdə İran hansısa bir savaşın iştirakçısı olmayacaq. İkincisi, tutaqçı oldu. Tutaqçı oldu. Olanda bağlayarsan da sərhədli. Sən deməli, illər uzun sərhədli bağlı saxla qınan ki, nə zamansa İran hansısa bir savaşa cəlb oluna bilər. Üçüncüsü, yaxşı, orada doğrudan da bir savaş halı çıxacaqsa, ki biz bunu istəmirik, orada deməli, bizim millətimiz yaşayır milyonlarla, 10 milyonlarla, ümumiyyətlə qonşularımıza görə də istəmirik biz orada bir savaş olsun. Amma çıxacaqsa, elə bir savaş olacaqsa, orada birilərinin fərz elədiyi kimi, insanların başına bombalar, raketlər töküləcəksə və həmin bizim o soydaşlarımız sərhədə kütləvi şəkildə gələcəklərsə, birincisi, sənin sərhədin bağlı da olsa, humanitar hüquqa görə açmalısan. Necə yəni, insanların həyatı təhlükədədir. Hətta İran o vaxtı bizim deməli, Zəngilandan qaçqınlarımız gedəndə sərhədlərini açdı. Sən nə deyib? Həyat uğrunda mübarizə aparan, həm də sənin öz millətindən olan insanların qarşısında sərhədlərini bağlayacaqsan, gülləyə verəcəksən gələn adamlar, özü onlar pasport kontrolundan keçməyəcəklər ki, o vəziyyətdə. Deməli, bunu da nəzərə almaq lazım. Nəzəri söhbətdə əlbəttə. Bu, mən bəhanələrini kəsirəm bunların. Bəhanələrini kəsirəm. Yəni, bu da olan deyil. Və nəhayət, növbəti argument. Yaxşı, sən demək istəyirsən ki, hətta, məsələn, Cənubi Azərbaycanda bizim soydaşlarımızın kütləvi şəkildə qırılma riski olsa belə, sən o qapıları açmarsan və onların ölümünə göz yumarsan, bunu necə millət başa düşsün? Bu da deməli argument olmadı. Rusiyanı da təhlillədik, İranı da təhlillədik. Gürcüstan, Gürcüstanda bu saat qalan gürcüstanlılar özlərini çox şanslı sayırlar. Artıq Avrointeqrasiya xətti gedir. Gürcüstan pasportunu aldıqlarına görə məmnundular. Bugün sabah Avropalı olacaqlar. Gürcüstandan da Azərbaycana heç bir kütləvi köç gözlənilmir. Tam əksinə, indi mən bilirəm ki, məsələn, Azərbaycanda yaşayan Gürcüstan əsilli insanlar maraqlıdırlar ki, bəlkə gedib Gürcüstan pasportu alsınlar, bütün dünyanı Gürcüstan pasportu ilə gəzsinlər. Bəs kimdən qorunursan sən? Qardaş Türkiyədənmi? Deməli, tamamilə absurd bir əsasdır. Deməli, güya ki, sərhədlər bağlı qalıb təhlükəsizlik səbəbindən. Bəs o zaman nə? Soruşarlar da adamdan. Pandemiya deyil əsil səbəb. Təhlükəsizlik də deyil, biz bunu aydınlaşdırırıq. Bəs o zaman nədir əsil səbəb? Pul, əziz həmvətənlər, pul. Baxın, hesabat verdilər təmtarağla, Azalın
Deməli, illik gəliri 1,5 milyard. Azal kimdir ki, 1,5 milyard ona yedizdirsinlər? Hamımıza aydındır pullar hara toplanır. Azalın ildən də vergi borclarını ödəyirlər. Azala ildən də dövlət büdcəsindən pul ödəyirlər. Yaxşı, sən doğrudan da bu ölkənin insanlarına canın yanırsa, tutaq ki, təhlükəsizlik səbəbindən bağlamısan sərhədini, bəs o zaman bu, demək, uçaq biletlərinin, təyyarə biletlərinin qiymətini niyə Avropada olandan 5-7 dəfə baha satırsan bu insanlara? Lap tutaq ki, təhlükəsizlik sorunu var, problemdir. Yaxşı, bu insanlara niyə bu zülmü eləyirsiniz ki, monopolis mövqeyinizdən istifadə edib 5-7 dəfə bahasına bu biletləri satırsınız? Dövlətin deyil, azal, parmaq olaraq elə deyir sizə güya. Maya dəyərində satın da o biletləri. Yaxşı, Avropa qiymətləri ilə satın o biletləri. Görürsünüzmü? Milyardlar əldə eləməkdən gedir söhbət, əziz həmvətənlər. Deməli, bunu bilmək lazımdır ki, təkcə həmin o təyyarə biletlərindən Azərbaycan xalqından və dünya azərbaycanlılarından milyardlar əldə edilir. Amma tək budur mu qazanc? Xeyr, tək bu deyil qazanc. Deməli, milyonlarla azərbaycanlı sərhəd ticarəti vasitəsilə ən azı öz tələbatını xarici ölkələrdən alıb gətirdiyi ərzaq və gündəlik istehlak malları ilə təmin edirdi və qisməndə hələ satırdı. İndi nə baş verir? Həmin o yüz minlərlə insanın xarici ölkələrdən gətirdiyi ərzaq və istehlak mallarının əvəzinə hamı məcburdur ki, bu hökumətin və hakim ailənin şəxsən özünə məxsus olan desin həmin deməli o mağazalardan, supermarketlərdən, nə bilim, toptan satış məntəqələrindən, ərzaqların toptan satışlı olan yerlərdən alsınlar hər şeyi. Beləliklə, deməli, ticarətdən də qazanırlar, təyyarə biletindən də qazanırlar. Bütün bunların hamısının əsas məqsədi hakim dəstəni, hakim klanı biraz da zənginləşdirməkdir. Ona görə də, əziz həmvətənlər, nəzərə alın ki, 5 mayda bizim planladığımız aksiya həm də bax bu quru sərhədlərinin açılması tələbi ilə olan aksiyadır. Təkcə Gürcüstan sərhədini bir ildə keçirə bilmiş vaxtı ilə 1,3 milyon insanın gediş-gəlişinə mani olublar bu sərhədi bağlamaqla. Təkcə Gürcüstan sərhədində. Çünki başqa ölkələrin statistikası mənə rast gəlməyib. Amma təkcə Gürcüstanda sərhədlər bağlanana qədər 1,3 milyondan artıq adam əgər Azərbaycandan gedirdisə, indi 100 mindən artıq adam gedib, 1,2 milyon insan gedə bilməyib. Görün, nə qədər insanlara zərər vururlar. Ona görə də öz hüququnu tələb eləyə bilməyən xalqa hər cür zülm edilir. Tarixi təcrübə göstərir ki, avtoritar rejimlərin, qeyri-demokratik rejimlərin insafı olmur. Onlar öz istəkləri, öz xoşları ilə xalqlarını saymırlar. Ona görə də quru sərhədlərinin açılması tələbini də biz gərək millətcə hamılıqla tələb eləyək, bu yalançılara isə öz yerlərini göstərək.